İsrafil, ay İsrafil. Qonaqlarımız gəlib, səni gözləyirlər. Qismətinmiş güzlü günüm. İsrafil, tez ol, sən öl, gəlib. Sən nə deyirsən? 7 nəfərimiz ol. Heç bir ailə söhbəti ola bilməz. İncimesin bey evinin kudası. İgidlerin yoktu sayı bu yerde. Heç bir başka söhbət ola bilməz. Bey oğlanın yoktu sayı bu yerde. Görüm abek toyun mübarek olsun. Sağ dışına sol dışına borç olsun. Görüm abek toyun mübarek olsun. İsrafil, ay İsrafil. Ay yadımdan çıktı diyorum, Allah hoşbaxt eylesin. Abi, o ne yapar da? Aa, sen gideyim, ben tələsirəm. Bayraq durma, eşveri şuna. Deməli, başlayaq. Əziz və çox hörmətli tamaşaçılar, biz şəhərdəyik. Amma hansı şəhərdəyik? Mətiş, sən başla. Şəhərdəyik. Amma kömək edeyim, yetər. Kömək edeyim. De, de. Baş hərfi şeylə başlayın. Süpa, harada olacaq Şəmkirdə? Bu qadalar tapam mən, Şəmkirdə dörd. Şəki, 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 yox var. Hey, canı uyuyayım, Şəki olsa sağ xəbər edəyərəm. Şəki dəli. Şəki də. Azı içi, yaxıq. Hə. Aa, Şərurda, doğma, doğma. Deyirəm, Şərurda olsa deyirəm, gedə qavırma yiyin, deyir bu, Şərurda alın. Sən ya belə edirsən, Mətalət? Elə dedin ki, elə bir Şanxaya gəlmişik bu, Şanxaydayıq. Mən bildim. Şanxaydayıq. Yox, edir, Şanxaydayıq. Yox, məncə biz Şahatlıda yox. Harda? Şahatlıda. Əv, Şahatlı var ha. Hə, Şahatlı var. Də yaxşı da bilmədik. Şahatlıya bax. Yaxşı da, yaxşı, yaxşı. Bilmədik. Şahatlı deyil. Şahatlı deyil, yaxşı da. Şıyla sinin yerin səhv salıb. Əsəb olsun, mən bütün başımı xanım. Yaxşı, biz... Məni yandıran, gündə ölü, məni yandıran. Yaxşı, biz hardayıq, de? Biz Şamaxı şəhərindəyik. Vah, heyvan oğlum Şamaxı. Vay, qadasını alıb, vay. Xəzər televiziyasında gəzə bişirək, komanda ilə birgə biz gəldik gözəl, qədim Şamaxı şəhərinə. Ay, sağ ol. Tapa bildiniz. Şamaxıdayıq. Bütün Şamaxılları və bütün Xəzər televiziyasını gəzə bişirək verilişini səbirsizliklə gözləyən tamaşaçıları salamlayırıq və keçirik əsas məsələyə. Əsas məsələ nədir vəzifəmiz? Biz birinci Şamaxını kəsirik, sonra bazara gedirik, orada yenə həmişə kimi iştəkdəkləri tapırıq, sonra da ki, sadı bitiririk. Sən bir fikir veri, şı, şı, şor. Bazara gedib, şordan dadmamaq, şor almamaq qəbahət olar. Biraz düzü aldı. Amma məqsədimiz nədir? Sponsorlarımıza əvvəla təşəkkür edirik ki, bizim verilişi zəngin edir nəyinə hədiyələri ilə və yarışacaq insanları sevindirir. Şamaxının ən qədim yeməyi nədir görəsən, bilmirsən? Həqiqətən bilmirəm. Mən də bilmirəm. Şamaxı qədimdir. Göründü, yeməkləri nə qədərdir ki? Birdir, ikidir, üçdür. Saymaqla bitmir. Hə, razısan Şamaxıda? Razıyam. Neyə, niyə, başlayar? Getdi. Yaxşı da, yaxşı da, yaxşı da, getdi. Gəzək bir şey başladı. Bura haradır? Qala dərəsi. Qala dərəsi, qala dərəsi. Qala dərəsi. Elə yazılmışdı, bəyə orada gördüm. Yeməyimizin adı da Tümbəkün. Tümbəki. Yox, Tümbəkin dedilər. Nı, Tümbəkin. Tümbəkin. Hə, Tümbəki deyirdik, sən demən nısı da var imiş, hə. Gidək bura Tümbəki, görək nətər yemək deyir, necə bir şey, həm də pişirən varmı, əsas odur. Olsun da. Bu da yığışıblar. Biz yaxınlaşmamız. Zabitin səsini oxşuyur, eyni. Oxşuyur. O kün oda deyirək. Bax, onun təbirincə oxuyur. Gəlik, gəl, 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 gəl. Bir də pozitiv deyələr da. Nay, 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 qara gözlər süzülüd. Ay, canay. Gövşər qıdadır, qumar gözü qıdadır. Gəm yenə dəli çölüm, bala məhlə verən qıdadır. Çarvan yola düzüldü, qumar gözlər süzüldü. Çarvan yola düzüldü, qumar gözlər süzüldü. Ay, canay.
Aycan, Aycan. Geçen ben ağlamayım bala elim yardan üzüldü. Geçen ben ağlamayım bala elim yardan üzüldü. O kadar dediniz ki ağlamak tuttu beni lan. Ve gördünüz, manu mənə təsir etdi ve ağladım. Üzülüm ben, bazen romantik değil. Ama ben başka esas bir şey onu geldim. Sevinç göz yaşları. Başın istirahatınızı pozmurum. Ya, yok, hoş geldin. Bizim işimiz laf ağır mesele deyim ben onu. Ayakkabıları say gör neçə cüddür. 1, 2, 3, 4, 5, 6 nəfərdilər. 2 nəfərdə bizim ayakkabılarımız olacaq. 7, 8. 8 cüddür. Ay uşaqlar, biz Şamaxıya gəlmişik, Xəzər televiziyası olaraq Gəzək Bişirək verilişi. Və gəzməyinə gəzdik, görməli yerləri gördük. Bu tümbəkin nə yeməyidir? Biz tapa bilmirik. Heç bazarda Şamaxılıların özündən soruşduq, çoxu dedi biz bilmirik. Siz ünvana gəlirsiniz. Ünvana gəlim. Sonra bizim gözəl qardaşlarımız var. İnşallah onu pişirəcəklər. Siz də bizimlə bir yerdə. Niyə elə hazır dayanmışdınız, bizi gözləyirdiniz ki? Yoxsa bilmirik. Hər gün olsun da pişiririk. Tərkibi nədən ibarətdir? Buyursun o qardaşımız. O tümbəki yeməyi bizim Şamaxımızın ən qədim seçilən yeməklərindən biridir. Yəni qədim yeməklərdəndir. Biz ünvana gəlmişik, bütün hər şeyi bilirlər. Beləliklə, biz Xəzər TV olaraq Gəzək Bişirək bişirdiyimiz ünvanı tapmışıq. Ey gözəllər gözü gülzarı Gülüstan Şamaxı. Can. Ey gözəllər gözü gülzarı Gülüstan Şamaxı. Dağları, dağı səfa, bağları yəlvan şamaxım. Ey gözəllər vətəni, hüsnünü vəsv etmək üçün. Tapmıram bir elə söz ki, yola şayan şamaxım. Ey şəhərlər şəhəri, mərkəz Şirvan şamaxır. Ay canım. Deyəsən, vana gəlmişik. Həm oxuyurlar, həm də yemək pişirməyi bacarırlar. Güzələ lazım. Biz indi biraz yavaşdan söhbətləşməsinlər də. Hə, beləliklə. Gəlin uşaqlarla yaxından tanış olaq. Qardaş tanış eləsin. Tanış elə bizi. Bizim dəyərli qardaşımızdır, həm də aktyor qardaşımız Əbdül. Şamaxımızın yəni fəxrli qardaşımız Əbdül. Əbdül, nə gözəl. Əbdül qardaşımız, Faiq qardaşımızdır, gənc müğənnidir, gənc müğənnidir. Şey istirad mahnıları oxuyur. İncə sənət aləminə girmişik ki. Mən Vasif Nuriyev, Ruslan Adıgözəlov, gözəl xanəndəmiz qardaşımız. Elmir bizim gözəl poverimiz. Elmiri tanıyıram mən. Elmir Azərbaycan. Elmirin ailəsi ümumiyyətlə mən bilirəm ki, aşbaz ailəsidir, bəli, bəli. Atası, hə, qardaşı, bəli, bəli. Mən bilməyəcəyə qurt düşər bilərsən. Belə tanıdım da. Yəni. Bəli, bəli. Burada tanımadım, Elmiri belə tanıdım. Eşitmişim. Bəli. Aha. Bir də Aha. Füzuli qardaşımızdır bizim. O da növbəti poverimizdir bizim. Aha. Füzuli qardaş yeməklər inşallah bacarsan. Neçə yaşından yemək pişirməyə başladın Füzuli? Bəli, elə. Məktəbi qurtardım, başladım bu sənət. Düz eləmişsən, düz eləmişsən. Elə isə, məncə bu uşaqlar bizə imtina etməz. Siz bizdən yarışarsınızmı? Ya, biz Mətanət xanımla yarışma edirik, yeməklə bağlı. Hə, ya Füzuli mənə yarışacaq, ya da Elmirdə kimisindən biri. Elə isə, qısa bir vaxt geçsin uşaqlar, nə gedəcəksə o yeməyin ərzaqlarını toparlayaq və işimizə başlayaq. Çox dadlı mal əti, şabalıd. Ha, aləmdir ki, sən... Bəli, bəli. Mən təsəvvür edirəm, şabalı. Şabalı sevirəm. Heyvan, heyvan xüsusi bir iyi var, dad var orada, belə qəşə pokka-pokka, necə olur? Nə deyirəm? Baxın. Çox maraqlı olacaq, çox dadlı bir iyi hazırlanacaq. Birazdan. Nüssüz. Rabin. Hə? Gəl mənim düşünün, hə? Ay özüm bilmir, sən özün də düşdü, Allah bilirsin sən. Ay, mənə bilirəm ki, sən pişqatmalıyam gözdə. Onu süper, o zeylə, qorma. İndi deyirsən, vursun məhəbdən, onu yıxılmaq. Nə məsələdir, nə olur? Düşə bilmir bu. Düşə bilmir, kömək eləyək də. İyi, hazırlaşıb vurmağa. Ona görə atı gərək sığal çəkəsən. Gəl, sığal deyirəm. Atla bir danışasan. Xanım qədər olmadın da, Rami. Gəl, gəl, gəl. Öpə sənəti. Qəşək, qəşək. Sacımı da götürür. At da sənə qulaq asacaq. Buradadır, sacımı da götürür. Gözəl, düşdü. Sacımı da götürür. Çiçəyin də qalıb. Çiçəksiz qalasan səni. De buradadır, bərdə buradan götür də. İyi, burada da. Sən indi niyə gəldin ki bura? Biz başlayırdıq. Püşk atmağa gəlmişəm. Püşk atmağa?
Mənsiz verik başlayalım. Bu sazı mənlə tərasımdır. Gel buradan aç da. Mən ayranım. Sığal çəkim, sən aç. Bir xanım kadar da olmadı. Yaxşı atımdır benim. Elə baş bağlamışsın. Ne güzeldi. Elə bu ki at. Həqiqətən. Bir dakika gözlə gəlin. Adın nədir sənin? Ha? Ay gözəlim, adın nədir? Gözəl atın. Nə yaxşı at deyir bu. Tüh. Bizim saz. Açdım. Gəl. Heç gücün çatmır. Bu sənin nəsəsən? Dəyişmirsən sacıvı. Özüm düzəldim. Gəl, o birisini toya göndərmişəm prokata. Toya göndər. Sən sacın orta özümü hər yəm. Özüm düzəldimişəm də bunu. Hə, yaxşı. Tanış olun. Elmir, Füzuli. Bizim sacıdı. Bizim vaxtımızı bu təyin edir. Və püşk atacaq ki, kim-kimlən indi yarışmalıdır. İndi püşü at görək. Qəpik verin. Heç nə. Sən də hər dəfə bir 50 qəpik götürsə hər verilişdə geri qaytarmırsan. Hə, işim oldu deyir. Deməli, xəritə tərəf, hə? Xəritə tərəf. Xəritə tərəf. Füzul səndə, mən də. Yox, deyəm, mən seçirəm həmişəki kimi xəritəni. Xəritə olsa kim? Xəritə olsa aşpaz Füzuli. Bəli, bəli. Sənə düşür, o bizim avtomatik. Elmir avtomatik səsələr. Aha, atıram indi. Düş. Mən Elmirlə yarışıram, sən də Füzuli ilə. Okey. Ay, sağ ol, gəl, gəl. Kömək eləyin. Yox, özüm eləyəcəm. Növbəti mərhələ, başladıq. Beləliklə, Raci idi, Saci idi. Yox, Saci idi, Raci bunun əmsi oludur. Sən onu tutdun qohum əqrəbələri sazı. Raci, Raci, Hind filmlərini xatırladı mənə. Sacinin püşk atması ilə yaman deyirdin ki, Elmir, mən sənə bir şey deyim, Füzulinin əl qabiliyyətini bilmirəm, amma Elmir çox dadlı yeməklər bişirir, biz qalib olacaq. Mən çox xahiş edirəm, sponsorların hədiyələrini indidən gətirin, verim, deyirəm. Şərti şumda kəsək, xırmanda davamı düşməsin. Yox, hələ ki, bilməyəm, bas, davam edir bu proses. Bəlkə Füzuli qardaşımız qalib gəldi. Olsun. Neçə ildir bu işdəsiz, Elmir? Haradasa bir 25 ildir. 25 il. Sizdə də eynidir? Yox, 7 illər. Yox, təbrik edirəm, Mətən, incəni təbrik edirəm qalibləriniz. Xanım olaraq qalım verə bilərik də, problem deyil. Xanım olaraq. Bəli, xanım olaraq aparaq seçmək. Yox, uda bilmirik. Yox, biz onsuz da qalibi. Xanıma görə jestinizi biz eləyək, qalibi verə bilərik. Əslində, bilirsiniz, hədiyəni mən aparmayacam. Hədiyəni siz aparacaqsınız. Və təşəkkür edirəm bizimlə əməkdaşlıq edən, bizim verilişə, belə deyək də, qiymət verən sponsorlarımıza, ux dadasını alın hamısının necə lazımdır. Hələ mən deyək, qardaş, qurban olaraq, öpülə biz. Sən bilirsən də, hər dəfə biz iştirakçılara hədiyə verəndə deyirlər ki, bunu doğrudan bizə verirsiniz. Mən bilmirəm, o insanlar hansı verilişdə olublar ki, hədiyəni verib sonra da alıblar. Deyirək, əlbəttə, nədirsə, bu hamısı sizindir. İndi başlayaq, o sizin olsun, bu da bizim. Can əti var, şabalıt bəh. Bəh, soğan, yağımız bunlardan istifadə edəcəyik. Bu heyvadır. Bəli, heyvadır. Hələ tam dəməyib, amma turşuluğu var. Onda, bura göyərti nə gedir? Nanə şüyüd? Bəli, nanə şüyüd. Niyə başqa? Bizdə amma əksinə də şüyüd, nanədir. Adətən, şabalıtla göyərti uzlaşmır. Yox, əslində, bura quru şüyüd gedir. Yəni, biz... Quru şüyüd, yox, bir də gəl şüyüd, nanədən hazır. Füzul qardaşım, sən bunu qurudum gətirməz. Qurudaq, necə istəyirsiniz? Zəhmət deyilsə. Yox, bunun daha dadı çıxmaqdır. Çıxmaq üçün biz ilə yaşadın. Olsun, olsun, elə isə vaxt gedir, başlayaq. Bəli, vaxt gedir, izahını verirsiniz, sonra başlayaq. Gəl belə, tümbəki nədir? Bu tümbəki bizim Şamaxımızın ən qədim yeməklərindən biridir, Mətənət xanım. Bunu, yəni, qabaqları, yəni, bu... Babalarımız bizə izah edirdi ki, bu Şamaxdan karvan keçirmiş,
ipək yolda olduğu üçün. Bu yemək o vaxtlar hazırlayırlar, o qonaqlar gələndə onun üçün hazırlayırlar. Yəni çox hörmətli bir qonaqlar. Hörmətli qonaqlar. Həm də ki bu biz də elə belə ağlamır. Bəli, həm də bunun kaloriyası çox olduğuna görə, yəni insan tutumlu olsun da, yəni yol gedəcəklər deyə, tutumlu olsun. Çox ağıllı fikir. Dədə babanın qadasını alım. Çox ağıllı yeyiblər, çox ağıllı yaşayıblar. Bəli. Deməli çörək də bunda az istifadə olunur da, çünki bu yeməklə çörək hər şamalı özü bilsən çox tutumludur. Yəni bu belə deyə də bir dolman bir növüdür. Yəni kələmdə olması bir növü. Kələm dolmanı bir növüdür, sarı kök də qatacaqsınız ona. Sarı kök, duz, istiot, bəli. Ay, mən necə sevirəm bunun ətrini. Heç bir ədavaya dəyişmərəm bunun ətrini. Nədir ki o? Sarı kökün ətri. Burada? Sən bilirsən də bu necə xeyirdir? Südü, isti südün içinə bir çay qaşığı qat bundan. Nəyə xeyirdir onu deyirəm? Xırıb özgürəvi kəsəcək. Mən axı dərman içmərəm. Ama... Heç vaxt dərman içmərəm də. Doğru. Mən ancaq təbii şeylərlə belə bax özümü saxlayaram. Görüm iyi var, düzdür. Çox gözəl ətri var. Bəli. Sən ağzın əyləri elə eləməyə, bilirsən bizim sərvətimiz. Yəni, mən bu qədər, yox, kəhli otun iyisinin başqadığın hali, əniz başqadığı. Belə, bu yemək neçə müddətə bişəcək? Yəni, 10 dəqiqə, 20 dəqiqə, 40 dəqiqə, 50 dəqiqə, 1 saat. Yəni, biz işimizi bilək, işimiz var, ona görə getməliyik. Problem deyil, işimizi gələ bilər. Biz hazır olduqda xəmər gəlirsiniz. Gec bişir, yoxsa necə? 45 dəqiqə. 45 dəqiqə. Gəlin də belə danışaq da. Elmir, əlvi kəsərsən. Yox, xeyr. Bu necə döyüşdür? Nə lazımsa mən edeyim burada. Yəni, yəni bu tümbəçi biz hazırlamaq üçün. Qondu mən bizə mal ətin yumşaq hissəsi lazımdır. Aha. Deməli, mal ətin langet kimi beləncəsinə, bu beləncəsinə açıcaq. Bəli, langet. Aha. Əlavə beləncəsinə. Neyir orada? Orada başqa şey eləyir axı. Yo, niyə bura baxsan ki? Nəsələ öyrənirəm də. Dünyaya baxırsan. Baxa-baxa öyrənirik də. Ətlərimizi beləncə langet kimi açandan sonra başlayırıq soğanlarımızı xırda-xırda doğramağa. Xırda-xırda. Belə doğrayırsınız. Ora gələcək. Bax, bax. Ay, necə sevirəm. Barmağı görməmsən orada. Barmaqlar getdi. Nə gözəl eləyir Elmir. Elmir aşbaz ailəsində doğulub. Ümumiyyətlə, maşallah olsun ki, atası, qardaşı, hamısı aşbazdır. Başqa sahənin, belə deyək də, insanı yoxdur ailədə. Yəni, göz atandan atam aşbaz oldu ona görə öz sənətin 5 qardaşı, 5-miz aşbaz oldu. 5 qardaş, 5-i də maşallah olsun. Sizdə necədir vəziyyət? Sizdə ailədə var? Ailədə bir dənə mənəm. Xeyr. Qoçaq sən çıxdın, hə? Bəyək gələndə dostlarınızla o məclis ki qurmuşdunuz, o qədər gözəl idi. Həqiqətən dağlar, səfalı havada, açıq, təmiz havada və bu cür gözəl ifalar. Siz necə, oxumaq tərziniz var ya, yox? Bir də insanlıqda zümzüm eləyir. Səsi var, səsi var, soruş, səsi Elmir, var. Elmir, nə oxuyardım? Yəni, səs yoxdur məndə. Arada zümzüm eləyir. Nə zümzüm eləyirsən? Həmişə nə zümzüm eləyirsən? Mən qab-qaşıq yuyandım, nə gəldi oxuyuram. Baxın, bir də baxın ki, qab-qaşıq yaxşı yub, yaxşı qalın. Hə, Vasif haradadır. Vasif, qalalı da gətir, gəl görün bura. Hə, mən çox sevdiyim bir xanəndə olub, çox sevdiyim bir... Belə bilirsiniz, başqa cür insan olub. Belə şəxsən tanımamışam, uşaq olmuşam o oxuyanda. Vasif, gəl görün buraya, gəl, gəl, gəl. Gəl, ay Vasif. Vasif, bax o mahnını oxu. Hacı Baba Hüseynovun o repertuarı çox zəngindir, bəli. Amma bu da gözəl. Düz, mən bir balaca, balaca düz onu götürüm. Sən olar. Bərəyə bax, bərəyəm, nə üçün baxdın dərəyəm? Bərəyə bax, bərəyən, nə üçün baxdın dərəyən? Babamın parası yox, məni evləndirməyə ədal yar. Müşkilli yar, onu burax bana gəl. Olar mı yar? İki sevdal çəkərlərin cəzası var, ay aman. İki sevdal çəkərlərin cəzası var, ay aman. Balaca muğam getməlidir burada. Kimdə vardır gözəlim, səndə olan cazibələr. Sənə dünyada məyər, aşıq olanda qəm eylər. Bəsdir öldürməyəcəksən gözəlim dünyanıyım. Bəsdir öldürməyəcəksən gözəlim dünyanı. Hər üzü göyçək olanda bu qədər çox əməylər.
Naz qəmzən yərişin, şux baxşın aləmdür. Bir də zülfünüzə töksən, o da bir aləm eynər. İncimə, incimə göz yaşmaqsa, səni gördükdə gülüm. Gül açıldıqda bahar fəsli, bulud şəbnəm eynər. Vahidəm, ömrümü mən eşq ilə sərf eyləmişəm. Eşq yayı öldürər axır. Ya məni adam eylər, ah, ay canım. Ay, Vasif çox sağ ol. Vasifə, iki boşqa, bax bu yeməkdən. Vasif, çox sağ ol. Bu proses, mən belə başa düşdüm, hər şey xırda-xırda doğranmalıdır. Mən heç bilməzdim ki, şabalı. Heç bir yemək xırdaçılığa gedir. Çox xırda oldu, bu şabalı yoxa çıxdı. Amma hər halda yəqin ki, bu belə məsləhətdir. Şabalı yəqin xırda doğranda bəlkə də yaxşı olur, ya əriyir, bilmirəm. Elmir, mən belə başa düşdüm, bunlar xırda-xırda doğranacaq, yaxşı, hamısı bir-birinin üstünə və üstünü belə suyu... Lan, axırda deyəsən, suyu əlavə eləyəcək. Bəl. Bəs göyərtini? Göyərtini də içinə əlavə eləyəcək. Əlimizin altında olan ərzaqları... Hamısı qatırıq. Bəli, ingilətlər bir yerə qatılacaq, içli yerik, bəli. Bunlar çox xırdaçılığa getirir. Ben deyirəm, xırdaçılığa getirir. Sen arada qəşəng lətifələr danışırsan. Bunlar xırda-xırda doğrayınca, mən bir də nanənin də dadına baxım da tamamlansın. Öz nanəvizi niyə yemirsin üzü üstə bax? Amma nadir fərqli ki, nanə. Bəli, bir dənə lətifə danışır. Gecə də danışdım, gülmədim. Güldüm, niyə gülmədim? Özüm o qədər gülmüşəm, özüm. Niyə gülmüşəm? Danış. Özüm o qədər gülmüşəm. Deyən görüm, hansı? Hə, bir günləriyim. Toyuq fermasında yoxlama gəlir. Toyuq fermasında? Fermada, hə. Ferma yoxlama gəlir. Deyir, qardaş, salam belə kim? Deyir, Ələk salam. Deyir, haradan gəlsin, deyir, toyuq fermasında yoxlamağa gəlmiş idarədən. Deyir, bəs toyuqları da versin. Bir baxır ki, buna cərmə yazacaq. Qorxa-qorxa deyir ki, buğda. Deyir, buğda? Buğdanı tapmaya vaxt olub da o vaxt olub. Buğda deyən kimi buna cərmə yazırlar. Xeyli pul alırlar, buna çıxıb gedirlər. Yazıq, öy yıxılır. İkinci ay yenə fırlam gəldi, qardaş, salam belə kim? Deyir, Əlik salam. Deyir, qardaş, siz bu toyuqlara nə versiniz? Arpa. Yox, bu deyir, bax, buğda. Buğda olmaz. Qorxa-qorxa belə. Yarı arpa, yarı biraz buğda. Deyir ki, mənə bax, qardaş, sən arpa bilsən, toyuqlara arpa bilsən, tez olunma, bir dənə də cərmə yazın. Gedib bu öv yıxılır, əl qırmızı deyir, baxcay, mənə elə övüm yıxıldı ki, bu hər ay gəlir məndən kalan pul alacaq. Üçüncü ay fırlanıb gəlir, deyir, qardaş, indi dey görüm mənə, toyuqlara nə versən yeməyə, hə? Yazıq qardaş, qorxa-qorxa verir, bax. Daha heç nə, dinici yalı, toyuqları içə vermirsən, deyir, heç nə, pul verirəm, özlərlə eksin var yiyirlər. Dursun. Niye bunu böyle meselesin? Yarabildin de. Aa, hiç dememiştiniz düğü de katırsın. Aa, düğü de var. Bir dakika, bir dakika. Ben böyle anladım ki, bu kələm kimi büküləcək. Bunlar hamısı farş olacak. İndi siz onu farş eləyirsiniz. Bəli, bunlar istiyidir. İçliyib, əməlli başlı kələm dolmasıdır, amma sadəcə ət dolmasıdır da belə deyək. Yəni, kələm olmadığı üçün biz ətdən istifadə edirik. Aa, nə maraqlıdır. Ətin bükülən o şabalıd, düyü, məncə çox dadlı bir... Toxay, mən dünyasında belə yemək görməmişəm. Mən də vallaha görməmişəm. Çox qəribə. Məndə də hazırdır. Hazırdır? Yaxşı qarışdırmadı. Nəyə hazırdı onun? Ay, mən... Şabalıq qalıb burada var, bizdə necədə, hər şey qarışıb. Bu belin, bu belin. Biz aləmi qarışdıran dəstəsiyik. Taxta lazımdır. Taxta, bəli. Sacin taxtası hanı? Şu taxta oyna. Ay, Saci. Saci. At onu hara apardı, göz uşağımı getirdi. At onu apardı, ya. Hanı Sacinin taxtası? At qulağa get, hara. Taxtan hanı, ay, Saci. Haradadır. Saci, ay, Saci. Hanı Saci? Yoxdur. Sadece yoktu ki burada. Belki oğurlayıblar. Her şeyi görmüştüm. Stolun sadece. Altından tahta çıkmağını görmemiştim. Gezek pişirek de bunu da gördüm. Deməli, ətimiz döyülür, tam langet halına gətirilir və sonra da onun bükməsi çox maraqlıdır. Açılmayacaq ki o bişəndə. Xeyr, xeyr. Ay, mən qəribə bir yeməkdir. Mən görməmişəm, heç mən görməmişəm. Heç kim bişirməyib bu yeməkdən. Həqiqətən mən döyülür çox. Oradan görməmişəm, maraqlıdır.
İndi hər halda biz dadını bilməyəcəyik, axırda deyəcəyik. Sən Arzuman kiftəsi yemisən, onu deyəsən Naxçıvanlılara aiddir. Bəli, Naxçıvan. Deməli, hə, onu mən yeməmişəm, amma bilirəm ki, tam fərqli bir yeməkdir. İnşallah, hava ki, soyuğa doğru getdi, biz üz tutacaq hara, Muxtar Respublikaya, Naxçıvana gedəcəyik, dədə-baba yurdumdur. Görür, mən ümumiyyətlə deyirəm ki, beynəlmiləm, Şamaxıya da düşür bir payım, Ağdaşa da. Naxçıvana da, Sumqayıtda da ki, doğulmuşam. Məndən soruşanda ki, haralısan, deyirəm, hər tərəfli, Azərbaycanın hər yerində. Maşallah. Gedərik Naxçıvana mütləq şəkildə. Bax, Ordubad qayğanağı, bu tam fərqlidir, bu boyda pişirirlər balla. Bax, o Arzuman küftəsi. Yəni, bilirsiniz necədir? Mən ilk dəfədir bunu görürəm və mənə maraqlıdır siz tamaşaçılar üçün də olduqca maraqlı olacaq ki, bu cür Tümbəkin yeməyi necədir? Bu, içliyi qoyandan sonra. Aha, bükün, bükürün. Bunu qəşək səliqəli şəkildə. Ay, İlmir, aferin sizə uşaqlar. Aaa, yox, bu qərək qəşək bir saata yaxın pişsin. Bura yağ tökürsünüz indi, yoxsa ehtiyac yoxdur. Bunu bura düzəndən sonra hamısını. Qazan kotletini oxşadılar. Bir istəyən su ələb eləyəcək, yağ da ələb eləyəcək. Suyu çəkilib yağa düşəndən sonra yeməyimiz hazır olacaq. Yeməyimiz hazır olacaq, bəli. Bu ət dəqiq pişəcək də. Pişəcək, pişməsə pişəcək. Qalınlığına görə deyirəm. Yox, pişəcək. Yox, qalın oldu, inşallah ki, pişəcək deyirəm. Al, kömək elə də. Mən ət döyürüm. Nə olar ki, kömək elə də öz iştirakçıma. Mən yemək yiyəndə kömək edəcəm. Əsas yiyəndədir. Beləliklə, Xəzər TV-də, Gəzək Bişirəkdə çox maraqlı Şamaxının qədim mətbəxindən olan bir yemək. Tümbəki. Bunun nə gözəl görünüşü var, baxın, baxın, elə bil sanki kotlet eləmişsən, çəkilmiş ətdən belə gözəldir. Burada da gözsüz görüntü olaraq, bükürsüz, qoysuz və bu parda pişirir. Mən gönə deyirdim ki, mən gönə anladırdım ki. Deyirəm, birdən də geçirəm, yadımdan çıxar. Mən sənə bir şey deyim, Ramil, Elmir indi biraz əvvəl mənə qulağıma pıçıldadı ki, belə də, dedi ki, bunu əziz xanımlar, evdə olan bizim gözəl xanımlarımız toyuğun döşətindən də eləmək olar. Bu quyruğu da atırsan ki, yağa düşsün, hə? Bu quyruğu da atırsan ki, bəli. Döşətindən də eləyə bilərsiniz. Belə, son tamamlama işləri, ay, nə gözəldir bu. Duz əlavə edirik. Biz nə əlavə edirik, biz nə əlavə edirik? Sonra bir dənə su əlavə edirik. Su, baxın, baxın. Dədə-baba stəkanı ilə bir dənə. Dədə-baba stəkanı. Aha. Ondan sonra... Aa, nə qədər olmalıdır ki? Aa, valla, bu, eşdizən. Ay, Mətəxan, bu ora baxıb edir, bu Mətəxan olacaq. Mən bilmirəm. Sizə baxıb burada yemək pişirmişsiniz. Ay, sağ ol, indi bir gördük ki, mələyəm. Mən öşün Allah'ım. Ümumi quruluş, bütün hər bir şey hazırdır. Suyu da əlavə etdik, yağı da əlavə etdik. Elmir, qoyuruq artıq bunu ocağa. Əziz və çox ümumiyyət tamaşaçı, biz də yağı əlavə elədik, su əlavə elədik. Əlimizdən gəldik, artıq bura. Soğan da tökdük, pi də, quyruq da. Yağ da olur. Nəsə, həmçin qatdıq ailəm bir-birinə. Çox gözəl görünüşü var. Qoyaq ocağın üstündə. Qoya bilərsiniz. Bəh, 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 iyə baxı, iyə baxı. Nə iyi gəlir, hələ bəh. Ocağın iyisin deyirəm, iyə baxı, ocağın iyisi öldürdü bizi. Bəh, bəh, elə bəh, bəh eləyirsən ki. İndi burada bak, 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 pişəcək. Bak, bak, bak deyəndə həmin o su, indi mən sənə bir şey deyim də, göyərtinin suyu var, soğanın suyu var, ətin suyu var, hamısının suyu, əlavə ona qatılan su da çəkiləcək, o quyruq əriyəcək, əlavə olunan yağ. Bu, yağda bişən bir şeydir. Tam su çəkiləndən sonra biz artıq biləcəyik ki, ət bişir. Əziz dostlar, şaplov düyüsü, düylərin şahı, cənnət ətirli şaplov düyüsü. Artımlıdır, iyilidir, tatlıdır, nə bilim. Bir dəqiqə dayan da, bir nəfəs al. Mən də deyim ki, bişəndə ətri o tərəfə gedir. Dadından doymaq olmur. Həm də ki, çox artımlıdır. Bax, 25 kiloqramlıq, 10 kiloqramı, 5, 2 kiloqramlıq. Canım sizə desin, bax, bu cür plasmas qutularda da sizin ixtiyarınızdadır. Bir sözlə, düylərin şahı, cənnət ətirli şaplov düyüsür. Məl, bağışı ilə sözü sümüşqəyə kəsirəm. Ramil, deyirəm, bu tum
o tumlardan deyil ha. Bir məsəl var, deyir, köhnə adın yeni dadı. Lord! Dəniz dozu daxilində ağ tumlu, böyük xan tumlu, seçmə və iri tumlu lord tumları. Tumların lordu. Bu dəqiqə bizim belə deyək də, bazarımızda kalbasa çeşidləri çoxdur. Amma İgid oğlunun təqdim etdiyindən heç yoxdur. Ən çox da sevdiyim İgid oğlunun təqdimi, bax, bax, axotniki. Amma sadalıyım da, bəlkə digər zövqlər var. Məsələn, doktorskaya var, lübitilskaya var, təndirdə, bax, sosislər o qədər dadlıdır. Bu cür sardelkalar, mənim çox xoşuma gəlir sardelka. Və ən çox sevdiyim də axotnikidir. Bunları heç bişirməyə ehtiyac yoxdur. Açdın, çörəyin arasına qoydun, buterbrod şəkildə yedin. Halal xoşunuz və yeri gəlmişkən elə bütün İslami qaydalara rəğmən, bütün hamısı diqqətlə, gigiyenik qaydalara bütün riayət olunmuş halda hazırlanıb. Ona görə də halal xoşunuz olsun və bilin ki, halal kəsimdir. Hardandır? İgid oğlundan. İgid oğlum. Təşəkkür edirəm. Gördüyünüz Avropa standartlarına uyğun Gold Fix boyalarını bütün məişət mağazalarında əldə edə bilərsiniz. Əziz dostlar, Gold Fix boyaları nəmişə davamlıdır, çatlamır, tökülmür və qabarmır. Yəni bir sözlə, peşəkarların seçimi Gold Fix boyaları. Səsinə baxın yeməyin. Bak, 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 pişirə. Artıq yağa düşüb. Birazdan, hə, gətirəcəyiz süfrəyə. Çox dadlı yemək inşallah ki olacaq. Çünki həqiqətən mən bir qapağını qaldırdım, gördüm. Yəni indi ətinə qəşək orada pak-pak qaynayır. Çox ləzzətli bir yemək olacaq. Düzdür, yeməyəcəm, onun dəyərli misiflər heyəti ona qiymət verəcək. Amma hər halda mən yeyəcəm, nətər yanı? Müsif heyəti yeyə bilir, mən yeyə bilmirəm. Onlar çox burada Şamaxıda qalırlar. Onlar hər gün yeyirlər. Mən bilmirəm o yeməyini. Özüm qiymət verəcəm. Bir şey olar bu. Mən yemirəm. Mən istəyirəm müsif heyəti baxsın dadına. Sonra yeyəcəm mən onun dadına baxacağım. Gör nə tərzdir, yaxşıdır yoxsa. Nə deyirsiniz? Hazırsınız? Siz tamaşaçılar hazırsınız? Dün də kimi gözür ya Elmir. Getdik. Hə uşaqlar, deyin. Püstən avad şəkər bura ləbləbin, gəl bəzəyək süfrələri eldə bin. Püstən avad şəkər bura ləbləbin, gəl bəzəyək süfrələri eldə bin. Nuş olsun, hamınıza nuş olsun, hey, xoş olsun, əhvalınız xoş olsun, hey, nuş olsun. Hamınıza nuş olsun, hey, xoş olsun, əhvalınız xoş olsun, hey. Bravo, bravo, bravo. Saf diləklə bişirdilər bizim həm Füzuli, həm Elmir. Belə də ən qədim tünbəki. Tünbəki yeməyi. Yeməyi hazırdır. Bişirəz dostlar, həqiqətən də iyisi, yəni çox gözəl görünür. Çünki heyva da var, şabalıdır, yağı, soğanı, nanəsi, düyüsü, yəni bir də can əti. İndi baxaq da. Məsələn, mən bu da düyünü görmürəm açığı. Çünki düyü bişib artıq. Düyü içindədir. Düyü içindədir. Ətin içindədir, bəli. Ətin içindədir. Sən nə istirdin? Ayrıca düyü dəmləyərdik səni. Deməli, bu düyü bunun içərisində, düzdür mü? Sən sənin aşbazın nəyi nəyin içinə qatanda fikir vermədin ki, düyü harbi idi. İkimiz elə baxıb oradan bir tərəf bişirmişik. Onda gəlin, bir daha. Bəlkə elədir ki, kimsə indi gəlib evə televizoru yandırıb, bir baxıb görüm yemək. Ay, sağ ol. Biz Şamaxıdayıq, gözəl diyar, həm də qədim diyarımızdan birində və Xəzər TV-də Gəzək Bişirək Ramil və Mətanətin təqdimatında davam edir. Və münsif heyəti əslində hamısı dostlarımızdır, amma yenə də ağız dadı burada dostumuz bilmir. Bir daha özümüzü təqdim edək, eşidək sizi. Adınız? Ruslan. Ruslan. Vasif. Əbdül. Əbdül. Ruslan, Vasif, Əbdül əsas işə başlayır. Əsas işə. Dank. Buyurun. Birinci yemək. O yeməyin dadına baxa. Buyur, Ruslan. Siz onu yarı da bölə bilərsiniz də, israflığa yol verməyə. Olar mı elə? Üç yerə də bölə bilərsiniz. Yəni, əslində yeyiləsin, ona görə deyir, ha, qardaşım. Sizin mədəniniz əmrəm. Doymasam, dad hiss eləmirəm. Ruslan bəy, yəni o yeyiləsin olmaq. Doymasam, bir dad hiss eləyə bilmərəm. Buyur, buyurun, Əbdül. Əbdül, buyur. Əbdül mənim, aktyor, sənət yoldaşımdır, Mətanət. Ay, Mətanət, bu aktyor yoldaşım, bir yerdə biz çox görüşmüşük. Əbdül, ətdən götür, Əbdül, Əbdül. Onun birini götür də, götür birini, dadına bax.
batıyor. Ətirin əlləri əsir. Suyuna bat. Tuzuna, dadına, tamına yaxşı-yaxşı baxın. Gör nə pişir, nə pişməyir. Yağı, dadı, duzu yerindədirmi? Yerində dur, bəlkə. Məsəl üçün, hey, ha? Düz demirəm, ayrı ustandır. Hələ heç nə demirsiniz. İkinci yeməyin də dadına baxandan sonra, yəni... Özürlərinizi biləcəksiniz. İndi yəni tamaşaçı bu yeməyin dadına baxacaqlar. Bizim dəyərli süpəriyyətlər, heyəti, dostlarımız. Yeməyimiz bundan ibarət. Yox canım, program hələ davam edir. Harasıdır, Hüseynova bacıları öz məharətlərini göstərəcək. Baxın onun yarısını, inanam ki, o çox dadlı olacaq. Elə bil ki, Ruslan bizə qonaq gəlib, biz Ruslan gilə qonaq gəlməmişik. Qarışdırmayın, ha. Ay, sağ ol. Malı malat, malı malat qatmayın. Onu buna, bunu ona qatmayın. Ən həyəcanlı an, Füzuli yoxsa Elmir, 7 illik aşbazlıq məktəbində, belə deyək də, həyatını sərf etmiş Füzuli, Baxdını, yoxsa ömrünün 25 ilini staj ola. Mən daha qazanmışam, elə qoy qarif olsun. Yo, aşbaz heç vaxt qoca olmaz. Belə. Həyəcanlı dəqiqələr. Bu dəqiqə qaldı kənarda, indi yeni həyəcan başlayır. Görəsən, Elmir yoxsa Füzuli, hər ikisi eyni yeməyi bişirdi. Amma əl dadımız var və ağız dadı da fərqli olur. Kimi duzlu yiyir, kimi istiotlu yiyir, kimi şit sevir, kimi yağlı, kimi də ki yağsız. İndi başlayaq. Əbdül, sizlə başlayaq, buyurun. Mən həyatda çox seçim qarşısında qalmışam, amma belə çətin seçim qarşısında qalmamışdım. Aha. Mən... Hansı yeməyi bəyəndiniz? Az fərqlə, çox cüzi fərqlə Füzulinin yeməli mənim. Bəyəndi. Nə idi o fərq mənə deyə? Şəhər, biz özümüzə almışıq. Xüsusi bir tam var ki, o bəlkə də yalnız mənim ağız tanımaq oldu. Ola bilər. Yalnız. Siz onu bəyəndiniz, lap yaxşı. Vasif, buyurun. Vasif, buyur. Mən də, yəni, həqiqətən hər iki yemək yəni, fərqli tamdır. Aha, fərqli tamdır. Yox, bəli, mənim üçün yəni, həqiqətən fərqli tam idi. Amma, yəni, düzünü deyəcəm. Yəni, öz... Ağız tamı deyəcəm ki, Elmir ustanın yeməyi. Elmirin bişirdiyi yeməyi sənin daha çox. Obisi yeməkdə haradasa bir yüngül şirinliyi hiss elədim mən. Amma bu daha məsələn tam idi mənim. Şirinliyi nə verə bilər ora şirinliyi? Bəli. Heyva da turşu, yəni tam bişmir. Bəlkə heyva şey olur. Bəli, yəqin ola bilər. Bəlkə heyva əlindən olar. Amma bəlkə sən tuzun yerinə şəkər toz atmısan xəbərimiz olmayıb. Olsun, Elmir. Aha. Əbdül Bir-birdir, elə bir. Hə, Füzulini seçdi, Vasif Elmiri və gəlib çatdıq çox yeməyi sevən Ruslana. Mən bayaq da dedim, hər gün bu yeməkdən yediyimə görə mən bilirəm dadı necə olmalıdır. Hər gün söz vermirəm mən. Çox olmaz ki. Mən hər gün versələr bu yeməyi. Vasif qardaşımız qeyd elədi, amma o şirinliyi mən yeməkdə xoşlayıram. Ona görə də mən də... Bravo! Yes, təbriklər. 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 Əziz dostlar, əziz tamaşaçılar, o məsəl var ya, bu hər şey göz qabağındadır. Bu meydan, bu şeytan. Yox, elə bu meydan, bu şeytan. Füzuli təbrik edirəm əzizim. Əslində, burada bilirsiniz, yenə deyirəm. Ola bilər ki, biz ikimiz Ramillə kartof qızardaq. O fərqli qızartsın, mən fərqli. Yəni, bunun heç bir dəlaləti yoxdur da, əl dadı var. İkisi də çox gözəldir. Belə, Füzuli bu yarışın qalibi oldu və qədimliyimizi, əskiliyimizi, yəni, ulu əcdadlarımızın bizə qoyduğu, getdiyi hər bir şeyi qorumağı bacarmalıyıq ki, sonra deməsinlər ki, bizimdir. Sizin olan heç nə yoxdur. Elə bizimdir. Bəli. Təşəkkür edirəm sizə. Çox sağ olun. Və beləliklə, birazdan sponsorlarımızın hədiyələrini qaliblərə təqdim edəcəyik. Baxın. Mən gedim tez bir dərsim, götüm gəlbirəm. Dərədi, dədi, dərədi. Ümumiyyətlə, musiqidə dih-dah-dih-dah-dah-dah deyiləsi bir not yoxdur. Doğuda başlayır, mətər yoxdur. Sidə bitir, dih-dah-dah. Adam qalib olanda həzana bir-birinə oxusun. Həvzirli qarın. Mən bir şey deyim ki, Ramil, ümumiyyətlə, bu verilişdə biz, belə deyək də, əyləncə şəklində yarışırıq. Amma əslində məqsədimiz
bizim mətbəximizi və bilmədiyimiz o mətbəxdəki o sirləri tamaşaçılarla bölüşmək və özümüz də öyrənmək. Mən şəxsən bugünkü yeməyi ilk dəfə idi. Həm gördüm, həm də ki, dadım. Mən dadmadım, amma mən dadacağım. Mən istəyirəm ki, udaq qalib gəlir, sonra mən rahat oturum, yeyim. Hədiyələrimiz var, sponsorlarımıza əvvəla təşəkkür edirik. Təşəkkürlər sponsorlarımıza. Və Nurseldən çox gözəl hədiyə həm Elmirə, həm Füzuliyə. Daha sonra Şahbulov düyüləri var ki, Şahbulov deyəndə bir sənə yadıma düşür. Hansı filmdir o? Görüş filmi. Əli Ağa Ağayev rəhmətli nə deyir? Barat Şəkinzqa ilə oynayır, həyat yoldaşı olur. Bu nə ya? Necə deyir? Bu nə flovdur? Bu nə flovdur? Flov pişirdə edə bilmirsin. Yav gəsir. Pişirə bilmirdim, özün durub pişirərdin. Təşəkkür edirik. Lord. Kərəzləri və həlbəttə ki, xan tumu var ki, oradan çox dadlıdır. Mən təşəkkür etmək istəyirəm hər birinə, sponsorlarımıza əlbəttə. Və sizi eşitmək istəyərdik. Elmir, Füzuli, birinci qayrıqdan başlayaq. Nə həyəcan keçirdiniz, nə fikirləşirdiniz. Heç inanırdın ki, Elmirə qalib olacaqsan? Yox, heç ona inanmırdım, düşünmürdüm də ki, mən qalib ola bilərəm, ancaq ki, müsiflərimiz də hamısı datdı, baxdılar, öz sözlərin haqqına sözlərini, qiymətlərini verdilər. Çox sağ olun, minnətdaram. Buyur əsim, buyur Elmir. Valla, hər şey yalnız öz qabağındadır, reallıqdır burada. Yəni, həqiqətən də əl dadı çox möhtəşəm bir şeydir. Mən də təbrik eləmişsə olun ki, həmin. Biz də təbrik edirik qalibləri və siz də qalib ola bilərsiniz. İndi baxır ki, bizim, gəl bura, marşrutumuz hara olacaq. İndi o sirri mən sizə deyəcəm. Əvvəla, mən Qala 6 Ailəvi İstirahət Mərkəzinə təşəkkür etmək istəyirəm ki... Mən şəxsən özümdən. Bəli, öz adımızdan, ümumiyyətlə, kollektivimiz adından ki, bizə bu şəraiti yaratdı. Bax, bu çəkilişi çox rahat şəkildə apara bildik, təşəkkür edirik. İndi, mən heç vaxt uduzmağı sevmirəm. Söhbət nədən gedir? Veriliş başlayanda mənə hərif bə hərif deyirdin. Biz hansı şəhərdəyik, şı ilə başlayır. Qadası, biz gələn həftə hansı şəhərdə olacaq? Ü hərfi ilə başlayırdı, tap. Ü hərfi ilə, tap. Ü hərfi ilə. Tap. Yordaniya. Ola bilər, niyə də yox. Salamat qalın. Sağ olun.